Səbirə Kazımovanın təşkilatçılığı ilə 8 az təminatlı ailənin övladı sünnət edilib. Bu münasibətlə keçirilən tədbirdə çıxış edən Səbirə Kazımova hər kəsi salamladı və tədbirin əhəmiyyətindən danışdı. Digər çıxış edənlər də ölkə rəhbərliyi tərəfindən az təminatlı ailələrə göstərilən diqqət və qayğıdan bəhs etdilər. Daha sonra bir neçə şəxsə diplomlar verildi. Tədbirimiz xeyriyyə tədbiridir. 8 az təminatlı ailənin övladına sünnət toy edirik. 5 övladımız Mehriban Zeynalovan qadın sığınacağındandır. 3 nəfər az təminatlı ailənin övladlarıdır. Tədbir musiqili proqramla davam etdirildi. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.